sağlamlığımız təhlükədədirsə, idmana, gəzməyə, üzməyə daha çox yer verməliyik. Biz bəzən bu məlumatları bilirik, amma əməl etməyi unuduruq. Dərmanlar dadımıza çatmırsa, adi gici tikən dəmləyirsən, içirsən, qanı qatılaşdırır. Əgər otlarla hər şeyi müalicə eləmək olsaydı, onda inəklər heç vaxt xəstələnməzdi. Ot kimi yanaşmaq təbii bitkilərə düzgün deyil. Çünki insanlar antibiotikdən otdan qorxan kimi qorxurlar. Biz qurbağadan da eyni zamanda istifadə edirik. Həkimlər çarəsizdirlərsə, nə etməli? Çiy suyun içilməsi orqanizm üçün daha önəmli bir vasitədir. Mümkünsə heç xəstələnməyin. Elin sözündə. Sponsorlar: Orqan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Min Bərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.